Qondarma Dağlıq Qarabağ rejimi rus dilini rəsmi dil elan edib. Qaynar info xəbər verir ki, buna dair qanunvericilikdə dəyişikliklər layihəsi Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası parlamentinin saytında yerləşdirilib. Dağlıq Qarabağın rəsmi dilləri erməni və rus dilləridir, məlumatda bildirilib. Sənədə əsasən, dövlət orqanları, hüquqi şəxslər, müəssisə və təşkilatlar ofis işlərini erməni dilində lazım gələrsə rus dilində aparmağa borcludurlar.